Bilirsiniz, doğrudan da o kadar söz şeyleşmiştim ya. Ama heyecan dolmuş. 5 yıl oldu. Ve bu 5 yılda çok ağrılı, acılı günlerimiz oldu. Ama bir şeye yürekten göz gelir ki artık bu bizim tələbəmizdir. Bizim vətən tələbə çalıb. Doğrudan da danışanlar çok heyecanlı. Ülüye. Ben de bugün Azadimizin adını anıp şehirlere değer verip buraya gelen herkese Alim Razı'nın adına öz teşekkürümü bildirirler. Ben her şey demişim, biz illerdir Sumqayıt'ta yaşasak da hiç vakit bize gelen anılar olmamış. Bizi bu oğullar tanıştırdı. Herkes bilir ki ağır derdi, acıdı ama ne hoş bizlere ki bugün biz şərafətlə adla tanımışıq Aygün Qazım. Aygün Qazım o kadar pozitif kadındı ki, ama diğer bir şehir aileleri içinde en çok ağırlığı, en çok acını çeken anadır. Bəzən deyirlər, çox gülənin dərdi çox olar. Aygün o kadar dərdini içine kapıyıb, o kadar her şeyi bizlərdə bilmeyi bacaran bir anadır. O dərdlərin içində söhbəsində gülür, evdə qalan oğlu, nəvələri üçün həyatını davam elətdirən bir anadır. Sənin əzəmətin üçün sənə təşəkkür edirəm, Aygün Qazım. Allah sənə bolluca səbir versin. Bundan sonra qardaşını itirdin, sonra atanı itirdin. Qazım o dərdə dözmədi. Xəstəliyə düşər oldu və bunların hamısının içində sən məhv yandın. Anana, bacana gözəl baxırsan, nəvələrine gözəl baxırsan. Yəni bunun hamısını mən illərdir, görə gəlmişəm. Allah sənə səbir versin. Allah sənə ömür versin. Sən yaşa ki, Hacəttin babamız yaşasın. Sən onu gözəl yaşat ki, Hacəttin babamızın ruhu şad olsun. Mən neçə ildir söz verirəm. Bilən bilir ki, mən də şeir yazıram. Mən söz vermişdim Aygün Qazıma, İradə Qazıma ki, mən sizin uşaqlara şeir yazacağım. İnanırsınız, neçə vaxtdır mən o şeiri yaza bilmirdim. Və bu gecə mən o şeiri yazdım. Verdiğim sözü yerine getirdim. Sən kitabında da bilirəm, şəhid yoldaşlarına, şəhid bacılarına, şəhid atalarına, şəhid analarına yer verirsən, yadından demək olar ki, hiç kesi çıkartmazsın. Bu sənin ürəyinin böyüklüğüdür bacım. Və icazənizlə bu günü sənə təqdim edeyim. Sən hər şeyin ən gözəlinə layiqsən, gül baxsan. Anaya qarşında ağlamayam mümkün deyil. Ben bugün vətən üçün canından keçən 3 igid oğuldan söhbət edəcəm. Əlzami, Tacəddin, biri də Əmirdən. 3 yara, 3 alov, 3 sızı yerim. Tacəddin, bu günün adı səndədir. Şəhadət gününün nuru səndədir. Ananın göz yaşı, dərdi sənlədir. Ruhun şad, məkənin cənnətdir, balam. 128 gün yattın, Tacəddin. Anan göz yaşını sildi, gizlətdi. Hər nəfəs Aygünə ümid gətirdi. Vaxt onun qəlbində əsir qalmışdı. Bir fevral səhəri adım çəkildi. Ağ libaslı mələk sardı ruhunu. Şəhidlər zirvəsi sənə yazıldı. Cənnət uzağında yeri hazırdı. Anam deyirdi, Aya bir baba, doğalı böyüdüm səni hər zaman.
Sen getdin, arzular qaldı yarımçı. Torpaq uzaqladı səni, ay bala. Bir beşik sallanır qardaş evində. İçində tarihi nur payı yatır. Bu balaca əlin sizə güləndə, əlinim də gülür onun gözündə. Sil gözünün yaşını, iradə bacım, evində balaca əmin böyüyür. Balaca mələk Allah qorusun, əmin bir ömürlük sizinlə olsun. Ev eşik boş qalır, yuvam sənsizdir. Divarlar alınıb pıçıldar gizli, şəkillər danışır, baxışlar qəmli. Sənin göz nurusan, Paşam Ərzami. Laylanı vətənə pıçıldamışam, tək oğul payını qurban vermişəm. Göz yaşım gizlədib məğrur durmuşam. Sənin anan olmaq şərəfdir, Paşam. Adın anan üçün ucadaq kimi, dərdli ürəyinə yara kimidir. Yoxluğum bir kabus yuxu kimidir. Evimdə sükutun səsi qalıbdır. Üç ana yan-yana dağ kimi durur. Ürəkdə fırtına, çöhrədə yürür. Qaralar içində əzəmətlik, bəxtin sər düzünə sinə gəlmişik. Torpaq sinəsinə bastı onları, göllər uzaqladı o park ruhları. Analar öpür yoldaş yolları, addım izləriniz hər yerdə qalır. Ağlama deməyin, göz yaşı haqdır. Bu dərdi verən də, alan da haqdır. Sizin sayənizdə üzünüz ağdır. Əzami, Tacəddin, bir dərdinin. Üç ulduz parlayır göylərdə bugün. Üç ulduz parlayır göylərdə bugün. Çok